Selamünaleyküm hamını yeni videodan salamlayıram. Demek bu günlere haftanın bazar günüdür. İyul ayının ikisidir. İyul ayı hamıya düşerli olsun. Düzdür, dünenden başlayıp ama İyul ayında taksi vlogu çıkmamıştı. Bu birincidir. Açığı dünenlere çıktım işledim. Dünen prosto gec işlemiştim diye akşam saat 11'den sonra çıkmışım ama çok da düşerli oldu. Öyle 3 defa aeroporta gelip kayıttım. Düzdü 3'ünden 2'sinde boş kayıttım. Birinde dolu kayıttım. 2 defa güzeşte 9 verdi bana. Bir defa universalla aeroporta, bir defa komfort, bir defa universal. Her ikisinde de 20 manat ödeniş edildiler. Neyse. Söhbet bugünden gelirsə, bugünlerde Bolt Comfort ve 159 ile işleyecek. Açığı xəttimi açmışam ve istiqaməti vurmuşam Sibriz'e taraf. Çünkü gün gün ərzində bir listaya bakmışam, buralar kırmızıdır. Saat 8'in yarısıdır. İstiqamət vurmuşam, Qarayev'de bir 2 dəqiqəli işim var ama yani versiyada götürəcəm siparişi. Buralardan çox vaxtı ekonomi da açmışam. Maşda Qayazada falan verir. Bir dəfə Nardarana verib. Çalışıram hər altı bazar. İstiqaməti vurum Sibirizə tərəf. İndi Mərdəkan da verə bilər, Bilgəh də verə bilər. Sibirizin özünə inanmıram. Buralardan kimsə durub geçsin. Böyük ehtimal olsa olsa Kürdəxanıya, nə bilim, Zabrata ən çox Nardarana verir. Zabrat sifarişim bilmem indi götürürüm yoksa yok. Baxacağım indi ne verse. 159 da açık koymuşum. 159'un hiç sesi çıkmıyor. Şehre de verse 159'la gideceğim. Çünkü şehirden Nardarana, Bilgehe sifariş tutmak daha asandı. Çünkü şehirden oraya gidenler çoktu. Günleri konsert falan heç nə yoxdur. Sadəcə olaraq son tətil günüdür. Qurban bayramının. Ona görə də cəmaat özün verib istirahatə. Bilir ki, qarşıdan yeni iş həftəsi gəlir. Bugün sonuncu dəfə istirahat eləmək istəyirlər. Bugün toylar da var. Bazar gündür. Hava da istidir, yaxşıdır. O yüzden hərəkət olacaq. İnşallah iş də yaxşı olmalıdır. Nə dərəcədə yaxşı olacağımı bilmirəm. Çünki hər dəfə hədəf qoyanda, ya nə bilim, nəsə gözləntim olanda nəsə iş alınmır. Görək indi qismət Allahdan, amma belə ümumi olaraq hələ ki şəhərdə bu görürsünüz. Demək olar ki iş yoxdur. Şəhərin özündə də xırdalan falan da buralarda da onsuz komfortun işi yoxdur. Ama Mərdəkandı, Nardarandı, yani Dəniz Qıralı'nın hamısında yaxşı güclü iş var. İndidən başlaması bilmem, nəsə biraz qəribədir. Ama olsun. Adətən hava qaralana yaxın başlayır cəmat, şu dənizdən çıxır dağılışma havası. Ama günləri Sibriz və bu Amburan tərəf, Bilgəh tərəf. İnanıram ki, gecə saat 12'ye 1'e kimi oralarda yaxşı işler olur. Görək indi siftdən ardan başlayırıq, necə başlayırıq. İnşallah irəliyən dəqiqələrdə izləmə şansımız olacaq və ilk dəfə izləyənlərə demək istəyirəm ki mən bu videoda sizə gedişlərimi göstərəcəm. Bacardığım qədər hər hansısa bir dəstək olmağa çalışacağım ki harada nə qiymətlər var falan və sonda sizə hesabatı göstereceğim ki, ne kadar xərclədim falan filan. Yani bunların hamısını çekip paylaşacağım. Odur ki, izlemede olun. Ve budur. Belki de bir 40 dakikanın sonunda. Axır ki, ben özde komfortla hiç gözlemediğim halde Bilgəyə sifariş götürdüm. Önce de müştərimizin dalıca. Görək ne yazıb, necə olur. Çoxdan da belə üzə durmalarla qarşılaşmırdım. Düz komfortda belə şeylər az olur. Baxın, yolun
Qarayevdən üzü neftçilərə tərəf olan tərəfin vurublar. Amma yolun əks tərəfindədir, görürsünüz. Dirənir ki, sən səhv getmisən. Mən yolun bu üzündəyəm. Mən buradayam. Sən yoxsun. Sən səhv getmisən. Bir dəfə dedi, iki dəfə dedi. Usta bilgəyə sifariş götürmüşəm deyə çox da spor eləmədim. Nəsə, nəhlə şeytana birinci sifarişimdir. Ruzumu qaçırtmaq istəmirəm. Gəldi, çıxdıq bu lökə balıq restoranının yanına. Yolda yaxşı biraz çalan söhbət elədik. Demək, 14.30 yazmışdı. Müştəri də sağ olsun 20 manat ödəniş ödədi. Açayın xəttimizi görək. Harada nə göstərir? Aha. Hər yer artıq qızarıb gördüyünüz kimi. Pirşağı, Bilgə, Nardaran, hər yer qıpqırmızı. Bir dən götür qoyma eləyim. Görək hansı ərazini seçirik. Və bir saatlıq fasilədən sonra açıq tam bir saat da olmasa da bir 50 dəqiqə, 45 dəqiqə olar. Hal-hazırda bolta açmamışam. Yenə də gəlmişəm bu konsert olmasa da Sibirizə tərəf gəldim. Hal-hazırda Sibirizdə 1-3 əmsal var. Ekonom da həmişəki kimi tapılır, yoxa çıxır, tapılır, yoxa çıxır. Amma komfortların sayı arada maşınlar dəyişir, amma görürsünüz, bu indi biri itdi. Aşağıdakı yox, təzdən qayıtdı. Yəqin sifariş gəldi, getmədi. 2.40 kafsintdir indi. 2.40 kafsintdir, amma qiymət qalxdı. 1.5 əmsal oldu. Mən bunun qiymətlərdən bilirəm də. Ekonomun qiyməti 2.40 qəpik yazıbsa, demək 1.5 əmsalındı. 1.60-ın 1.5 əmsalıyla. Demək, 189-da ayıq sürücünü açmışam və bağlaya bilmədiyim birisi də, yəni komfort da, universal da onları bağlamaq olur. Yəni komfort məndə açıqdır. Yəni burada mən hara iş verir, 189-un maşını var burada. Mən, görürsünüz, canlı-canlı gördünüz, o aşağıda olan maşın itdi. Və bir nəfər də burdan hansısa biri komfortdadır. Orada yolun qırağında duranlardan. Demək, Sibrizin həyətində Bolt'un maşını yoxdur. Bir dənə çöldə Bolt Comfort'dan maşın qaldı. Ekonomiyəndə tapıldı. Qaraçıq, uzun sözün qısası. 189-un ayıq sürücüsünü açmışam və maşının üzərinə şaşqı qoymuşam və çalışacam ki, görüm hələ bir yer tapa bilsəm. Buranın da axranları maşallah adama nəfəs almağa imkan vermirlər. İçəri boş-boşuna ümumiyyətlə girmək mümkün deyil. Bəlkə də mümkündür rüşvətlə və yaxud da nə bilim tanışdığına. Amma belə nə bilim imkan vermirlər. İçəri girmək olmur. Hətta keçən dəfə yoldan bir müştəri götürdüm. Gördüm aşağı düşür. Dedim həm ziyarət, həm ticarət. Həm onun şotunu içəri keçərəm, həm də istəyidi yolun qırağına düşməsin deyə. Dedim onu mindirim, gəldim bura şlaqbağıma çatdım, üstündə də şaşkin qoymuşdum. Çatdım, şimdi pəncərə açdım, hamıdan soruşur, axı, bu tıxacız indi bu dəqiqə ona görədir. Saxlayıb bir soruşur, hara gedirsiniz? Vito taksi, hara gedirsiniz falan filan sual verir. Mən də içəridə bu qaqaşdan soruşdum, hansı bir restoranın adını dedi içəridə. Aha, bu dəqiqə Bolt'dan burada heç kim yoxdur, bəlkə də komfort plusu var. Yox, biznes var, komfort plus yəqin eyni maşındır, amma uzaqdadırlar. Bu da kimsə göy ağıllıdır, bir dənə şəhərlər arasını saxlayıb açıq. Göy indi ona sifariş yaracaq. Şəhərlər arası ilə vursalar buradan şəhərə daha az qazanacaqsan. Belə şeylər eləməyin, bu şəhərlər arası var ha, bunu açıb kimsə, özü də buradadır, həyətdədir. Tutaq ki,
Ben indim, şehirler arası mende de aktifdi. İndi onu atsam, açık koysam. Məsələn deyirəm, indi 1-5 əmsaldır bu dəqiqə burada. Şəhərə Bolt yazacaqsa 25-30 manat. Amma şəhərlər arası ilə daha ucuz olacaq. Yəni bunu yoxlaya da bilərik. Baxın, yazıram məsələn. Kord, Pravid, Babək. Məsələn, Həsən bəy Zardabı olsun. Baxın, komfort yazır 2 manat, 22 manat 60 qəpik. Şəhərlər arası yenə də yazır 15 manat. Yəni şəhərlər arası doğrudan da şəhərlər arası getmək üçündür. Yəni bu şəhər içi daha ucuz qiymət yazır. Hətta bilmirəm. Desən ekonomdan da qiymət ucuz yazır. Yox, ekonom qədər yazır. Amma kin çalışın belə səhvlər etməyin. Yəni hər videoda bir maraqlı bir nəsə deyirəmsə bu da olsun onlardan biri. Yenə də hamısı tapıldı. Bolt, Comfort, Bolt'un reklamlısına kimi hamısı tapıldı. Saat 10'a qalıb 10 dəqiqə. Yəqin ki özümü sıxsam 11'in yarısına kimi burada dura bilərəm. Buradan sola dönəcəm ama buranın gördüyünüz kimi öz taksiləri var. Bəziləri də olmasa burada şeyin böyründə orada bir dənə badımcan da olur. Ve 4-5 tane de arada burada testsiz gördüğüm maşınlar var. Buranın daimi taksi sürücülerdi. Çok da qabağda yəqin ki durabilmeyeceğim ama sola bir yere girip çalışacağım durum. Elə durum ki məni görə bilsinler. Görə ne bilirik? Demek saat 11'e kalıp ara sıra xəttimi açırdım 1-5 əmsala qalxanda sonra düşürdü 1-3'e yine bağlayırdım xəttimi burada da Bolt'un bir iki tane maşınları var idi kardeşler işləyirdilər biraz onlarla da həm söhbət oldum ekonomun sifarişi dayanmırdı onlar açdığı ilə verdiği biri olurdu. Prosto məhtəl qaldım ki, yani onlar bəlkə bir mənim yanımda tək elə bir 20 dənə sifariş imtina elədilər. Faizləri birində 27 idi, birində nə bilim 28 idi. Yani o qədər sifariş imtina eləmişdilər. Faizləri düşmüşdü aşağı. Mən də bir dənə sifariş imtina elədim cəmi. Yani komforta sifariş gəlmirdi. Əmsalsız bir dənə sifariş gəldi. Sonra bir dənə sifariş gəldi. 1.7 əmsalına sahil metrosuna kartla. Amma qabaqdaydı. Yəni Sibrizdə döyüldü. Mənə yazmışdı ki salam Mercedes neçənci ildir. Mən də yazdım 2006 dedi ki yox lazım olmadı. İmtina edirəm. Bilmirəm nə gözləyirdilər. Neçənci ilin maşını gözləyirdilər komfortda. Karoçi indi bir dənə sifariş götürdüm. 1.7 əmsalından Azər Manafova Qaraqaray metrosuna gedirlər. Bu Bravo'nun qabağındadır. İndi yaxınlaşım, müştərini götürüm gedeyim. Yəni burada şaşkı ilə nəsə tutmaq qeyri-mümkündür. Çünki adam yox idi. Demək gəldik Qarayeva. Qarayeva müştəriləri bilmirəm nəsə xoşuma gəldi. 19 manat 60 qəpik yazmışdı. Müştəri sağ olsun 25 manat ödəniş ödədi. Buralarda da əgər bilirdim buralarda əmsal olacaq. Buralarda da indi toylar var. Yəqin ki buralarda olaram. Maksimum buradan düşərəm. Neftçilər tərəfə yəqin ki inşallah evlər tərəfə. Çünki burada əmsalı yaradan məhsullardır. Amma burada da bir iki dənə şadlıq sarayı var. Ona görə də 5 dəqiqə Qarayevdə gözləyim. Olmasa sifariş gedəcəm nefislərə. Bu da mənim Hindistanlı sonuncu gedən müştərim.
Soklu videolar, şekiller attı gedenden sonra. Ömerli bildiğim fotosesiyle bilir mi? Böyle bir sipariş gelip 1.6 emsi alınan komfort. Haradan geldiğin düzdü, tam başa düşmedim. Məmməd Əli Şərifli'dən Məmməd Əli Şərifli'yə gedir bu yana. Tamam, zeyn vurulmuşdu, yəni əlaqə saxlayım, görüm ora gedir. Sifarişi götürməz olaydım. Bütün mənim əsəblərimi körlədilər, vaxtım da getdi, sadəcə bir eşitib. Cəmat toydan çıxdı, qutardı. 2 dənə ünvan vurulmuşlar sən demə. Yol üstü. Piyan üçü də arvad maşına oturan kimi salam verir. Sonra əri oturur, deyir ki, bu nədir, bu nə zamanədir, yoxsa nə rus dilində danışdı, yenəsə, gömümün başa düşmürəm. Bu kimi nizdara bu etsə, zadora bura. Niyə salamlaşmırlar? Birinci kişi qadına niyə salam versin də, yəni bu bir mentalitetə qalsa. İndi kişi də mənə təzdən sual verir, mən də özümə elə aparım ki, gör üstündə bilmirəm. Deyir ki, qardaş, niyə salam vermədin? Deyirəm ki, biz tərəfdə gələn adam, harası girən adam, o birinci salam verir, onun salamını da alırlar. İndi arvad nə deyir ki, düz deyir də, girən adam zat ora-bura salam verməlidir. Arvad da deyir, mən verdim də. Nəsə, üçü də bir dənə yol üstü bacıların götürdülər, arvadın batsın, üçü də piyan. Biri arxada siqaret çəkmək istəyir, biri qabağda siqaret çəkmək istəyir. Karaçı, bunlar bilmədim niyə komfort çağırıblar. Binanın qabağında bir 6-7 dəqiqə gözləmişəm. Halbuki neftçilərdən də Qarayevin o Ruslanın arxasına kimi getmişəm də bir 2 kilometr, 3 kilometr yol getmişəm. Satana kimi gic-gic, dəxlisiz, mənə lazım olmayan, nə qədər söhbət var idi hamısını elədilər. Marketdə saxla, siqaret alıram. Binanın qabanda bir gözdə, batsın yolda bir gözdə. 5 manat 50 qəpik, mən də gözdə mənim vurmuşdum yaxşı ki. Şotçıqı vurmuşdum, 30 qəpik əlavə yazmışdım. 5.50 pul yazıb, endirimdən. Çıxardı 5 manat verir, sağ ol. Dedim, siz də 5 manat 50 qəpik yazın. Çıxardı bundan sonra 1 manat əlavə pulu verib. Qaraçı, belə müştərilər gördünüz, yadınızdan çıxmasın, xahiş edirəm, bir ulduzu qoymaq. Yəni, bir müddətdən sonra qoyuların xətti bağlansın. Dedim, rəmi, girib boltdan onlara şikayət yazın, vaxtınızı aparmayın. Elə ayaq üstü bir ulduz, altında da şərh bölməsində nə qələt eləyibsə, o qələti yazın ki, yəni, Bolt onu hesaba alsın, yoxsa elə belə bir ulduz qoyanda ola bilər nəzərə alınmasın. Belə hərə ki, ərazi 1.6 əmsalındandı. Xəttimiz də açıqdır, görək nəsə sifariş götürə bilirik. Babaş prospektindən axır sifariş götürdüm. Statistikaya tərəf, üzü şəhərə tərəf vurmuşdum. Statistikaya verdi. Buradan nəsə toylar qutardı, artıq saat 1-ə qalıb. Toylar daha doğrusu çoxdan qutarıb. O bayaqçı müştərilər mənim bütün ruzu bərəkətimi qaçırdılar. Ona görə də ekonomi açıb üzü şəhərə vurdum ki, bir şey götürüm, həm də bu arada indi yadıma düşüb ki, mən evə tez getməliyəm. Çünki səhər inşallah rayona çıxıb təzdən qayıtmalıyam geri. O yüzden də gedə bir ikidən də sifariş edək. Görək nə göstərir.
Ve geldi statistika komitesinin qabağına. Qiymət 4.40 qaraç endirimlə müştəri də sağ olsun 5 manat ödəniş ödədi. Biraz da maşınımı təriflədi. Və maksimum 2-yə evdə olmalıyam. Ona görə də qısa gedişlər olsa ekonomi bağladım axı. Bu ekonomi mənə niyə verir? Nəsə, saat 2-yə kimi işləyəcəm, 1 saat vaxtımız var. Dediyim kimi uzun gedişlər olsa 2 dənə. Belə. Baxın. Statistikadan Çerez Hüseyin Cavid prospekti. Nərmanov heykəli İçəri şəhər. Bu düz bura qədər düşmüşəm də indi birazdan qış parkına çatıram. Nişanlı məktəbin yanındayım. Bax, bu sözüm komfortda işləyənlərə aiddir. Əgər gördünüz ki, bax bir beş əmsanla girmisiniz bu qırmızı əraziyə. Sifariş yoxdur. İndi bilirsiniz də prosta yenə də bilin. O ki görürsək əmsala. Bu əmsal demək ki ekonomun sifarişləri çoxdur. Prosta onların şotuna koeffisiyent qalxır. Çünki ekonomda maşın tapılmır. Onun hesabına biz də faydalanırıq. Buradan ekonomda işləyənlər də salamlayıram. Və bu da o deməkdir ki, vəziyyət çox pisdir. Yəni, sifariş yoxdur. Əgər siz bu 5-6 kilometr yolu boş-boşuna sürürsünüz qırmızı ərazidə sifariş yoxdursa, demək həmən gündən o qədər də bir yaxşı şeylər gözləməyin. İndi axot yoxdur açıb göstərməyə. Belə vaxtda özünüzlə işləyəndə adi Boltun öz proqramından açıb baxa bilərsiniz. Yəni yanınızda görəcəksiniz ki, hər tində 2 dənə, 3 dənə maşın dayanıb gözləyir. Komfort. Ekonomisi azdır. İndi yavaş-yavaş əmsallar düşür. Ona görə də neyin edirik? Vururuq. Üz evə tərəf. Artıq işləməyə dəyməz. 189-un da ayıq sürücüsü ümumiyyətlə səsini çıxartmayıb. Mən Qarayevdə olandan Qarayevdə o müştərini düşürdəndən sonra o demək saat neçə idi mən gələndə Qaraçıda saat 12-dən falan 12-in yarısından ayıq sürücüm açıqdır. Nəinki üstümə heç ortalığa bu asılmış sifarişlərə heç bir sifariş ortaya düşmədi. Bir dənə cəmisi öncədən verilmiş sifarişlərin içində bir dənə sifariş düşdü. Sibrizdən Şüvəlana 22 manat pul yazmışdı. Onu da kimsə götürdü. So. Əslində cəmaat şəhərə qayıdı. Prosta sonuncu istirahat günüdür deyə artıq çox adam İstirahatını da eləyib, indi ehtiyacı yoxdur heç. Şəhərə düşdüm təzdən. O yüzdən iş batdı. Səhər də yeni iş həftəsidir. İşləyənlərin də Allah hamısının ruhusunu yetirsin. Bizi izləyənlərin içərisində taksi olmayanlar da var, biləsiniz. Sözüm onlaradır. Baxın da, yəni bazar günüdür. Heç yerdə də probka olmayan da şəhərdə probka olurdu. Baxın, Svetoborda cəmi 3 dənə maşın var. Bu aralar saat 1-2 işləmiş. Olmasına baxmayaraq şəhərin bu hissələri tıxac olurdu. Və təkrarçılıq kimi olmasın, iş yoxdur bu günləri. Heç nə görə indi bəlkə indi Uberin Yangon qiymətlərinə baxım, evə tərəf görüm, normal yazırsa bəlkə xəttimi açdıb onunla götürdüm sifariş evə tərəf. Bu bir paçka ərəbə də kimsə dilənçilərdən yaxınlaşdı, neynədi bilmirəm. Və yaxdan polis çağırırlar. Siqanlar konkret ölkəmizi gözdən salır. Bu birinci hadisə deyil. Mən turistlərlə işləyirəm, dəfələrlə şikayət ediblər, yəni o dilənçilərdən.
Sırtık kimi yapışırlar harbiden, pul istiyorlar. Demek dünenleri eve gittim, prosto seçebilmedim. Zeng geldi, ben düz eve kimi telefonla danışmışam. Dostlardan. Buradan da onu salamlayıram. Eve boş gittim, müşteri tutabilmedim. Uber Bolt'tan ya açıkça çok da gözlemedim. Artık ikiye kalmış idi. Şehirden çıktım. Demek ümumi kilometrajımız dönemleri oldu 150 kilometre. Sərfiyyatımız da 7.5 idi. Daha sonra həmçəki ənəvi üsulla demək notebookla çəkirdim. Bu dəfə obru telefonumda çəkib göstərəcəm sizə. Dedim bir yolları da göstərim sizə. Qarlı dağlar göstərim. Buralardayıq. Saat artıq 12'dir. Müştərini götürüb inşallah qayıdıram geriyə. Videonu yükləyirəm. Bu günlər elə axşam da çox güman ki yayımda olacaq. İndi siz o prosesləri hamısını görməyəcəksiniz, amma çalışacağım ki montaj edib axşama kimi videonu yerləşdirim. İzləmədə qalın, az sonra hesab kitabı görəcəksiniz. Demək belə, bu gördüyünüz gedişlərimdir. 6'da 6-5'i ayrı yazmışam. Çünki o sayvoydu. Onu qiymətə yazıb hesablamamışam. Onu gəlir olaraq hesablamışam. Ümumi 56 manat 50 qəpik. Faiz ödəmişəm. 45 manatdan hesablamışam faizi. 9 manat. 9 manat salərkam gedib və eynən o qədər də amortizasiya xərcləri hesablamışam və ümumi gəlirimiz dünən oldu 29 manat 50 qəpik. Budur və yağ dəyişməni yaddan çıxartmayın. Prius 20 Kuzay üçün olan kampaniya hələ də davam edir. Göstərdiyim nömrə ilə əlaqə saxlaya bilərsiniz. Skrin eləyin istəyirsiniz. Yaxınlaşanda göstərərsiniz. Mən isə inşallah çıxıram yola. Belə, bu taksi vlogumuz da bu qədər. İzləməyə də davam edin. Bu ay inşallah yeni bir servis vlogu da olacaq. Başqa tur vloglarımız da olacaq. Allah hamımızın ruzunu yetirsin. Gələn videolarda səslənərik.